Qubad İbadod oğlunun ev dustaqlığına buraxılması ilə bağlı müraciətinə baxılıb. APA xəbər verir ki, Nərmanov rayon məhkəməsində hakim Hafiz Kamranovun sədrliyi ilə keçirilən prosesdə qərar elanı edilib. Qərar əsasən Qubad İbadod oğlunun barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı qəti imkan tədbiri ilə əvəz edilməsi ilə bağlı müdafiə tərəfinin verdiyi vəsaitə təmin edilməyib. Qeyd edək ki, Qubad İbadoğlu ötən ay həbs edilib. O, ilk olaraq Cinayət Məcəlləsinin 204.3.1-ci. Saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma, mütəşəkkil dəstə tərəfindən törədildikdə, maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilib. Nərmanov rayon məhkəməsinin qərarı ilə onun barəsində 3 ay 26 gün müddətinə həbs qət imkan tədvir seçilib. Daha sonra ona qarşı Cinayət Məcəlləsinin 167-3.1-ci. Din ekstremist materiallar hazırlama, saxlama və ya yayma ləsi ilə yeni ittiham irəl sürlə